Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün hakkında danışmalı olduğumuz mövzu bir atomlu doymuş spirtlərdir. Bir atomlu doymuş spirtlərlə tanış olmadan önce oksigenli üzvi birləşmələrlə qısa şəkildə tanış olaq. Orta məktəb kimya kursunda öyrənilən oksigenli üzvi birləşmələr spirtlər, fenollar, aldeidlər, karbon turşuları, mürəkkəb efirlər və karbohidratlardır. Hələlik adlarını bilməklə kifayətlənəcəyimiz bu birləşmələrin sinifləri və özləri haqqında ətraflı məlumatı önümüzdəki video dərslərdə əldə edə biləcəksiniz. Spiritlərə gəldiyimiz zaman spiritlər doymuş, doymamış, aromatik spiritlər olmaqla əsas 3 qrupa bölünür. Ondan sonra molekuldakı OH UH qruplarının sayına görə spiritlər biratomlu spiritlər və çoxatomlu spiritlər olaraq da təsnif olunurlar. Və bir də fenollar quruluşuna görə spiritlərə çox yaxın, oxşar, bənzər quruluşa sahib ola bilərlər, lakin biz onları spiritlərdən fərqləndirməyi bacarmalıyıq. Bu gördüyünüz bir doymuş bir atomlu spirtdir. Əvvəla karbohidrogen zəncirinə fikir versəniz, zəncirin alkanlarda olduğu kimi yalnız bir qat rabitələrdən ibarət olduğunu görə bilərsiniz. Ona görə də bu bir doymuş spirtdir. Burada isə biz zəncirdə iki qat rabitəni görürük və deməli bu doymamış spirtlərə aid edilir. Burada isə zəncirdə aromatik halqa, yəni fenil radikali yerləşir. Ona görə də bu bir aromatik spirtdir. Aromatik spirtlərdə OH qrupu benzol halqasına bir və ya bir neçə CH2 qrupları, yəni metilen qrupları vasitəsilə bağlanır. Amma siz əgər fenollardan danışırsınızsa, bu zaman OH qrupu birbaşa benzol halqasına bağlanmış olur. Məs bu xüsusiyyətinə görə fenollar aromatik spirtlərdən fərqləndirilir. Əgər OH qrupu birbaşa benzol halqasına birləşibsə, bu spirt deyil, bu bir fenoldur. Burada isə biz bir atomlu, iki atomlu və üç atomlu spirtlərə aid nümunələr görürük. Gördüyünüz kimi, molekuldakı OH qruplarının sayı spirtin neçə atomlu olacağını müəyyən edir. Bu bir atomlu spirtdir, bu iki atomlu, bu isə üç atomlu bir spirtdir. Sonda qeyd eləyək ki, spirtlərlə sadə efirlər bir-birlərinin siniflər arası izomerləridir. Yəni əgər siz bu iki birləşmədə karbon və hidrogen saylarını müqayisə etsəniz, görərsiz ki, eyni sayıda karbona və eyni sayıda hidrogenə sahibdirlər. Deməli onlar bir-birlərinin siniflər arası izomerləridir. İndi isə spirt molekulunun quruluşu ilə tanış olaq. Burada bizə öncədən bəzi məlumatlar verilib, indi də onları yerli yerində tətbiq eləyək. İlk öncə qeyd edək ki, spirtlər və sadə efirlər quruluşuna görə su molekulunun törəməsi kimi təsir bağışdırırlar. Yəni adama elə gəlir ki, su molekulundakı hidrogen atomlarından birini karbohidrogen radikali ilə əvəz etdiyimiz zaman spirtəmələ gəlir, digərini də yenə də karbohidrogen radikali ilə əvəz etdiyimiz zaman Əmrlə gəlir sadə efir. Baxın bu tərəfdə gördüyünüz spirtdir. Bu tərəfdə gördüyünüz sadə efirdir. Mən az öncə qeyd etdim ki, spirtlərla sadə efirlər bir-birlərinin izomerləridir. Burada da ümumi formula görə bilərsiniz CnH2n+2O və bu formula görə hər iki sinif birləşmə bu ümumi formula cavab verdiyi üçün onlar bir-birlərinin həqiqətən də siniflər arası izomeri hesab olunur. Burada qeyd etmək lazımdır ki, söhbət doymuş birləşmələrdən gedir. Yəni bu formula uyğun gələn toymuş spirtlər və həmçinin burada gördüyünüz kimi doymuş karbohidrogen radikalından əmələ gəlmiş sadə efirlərdir. İndi isə davam edək. Bu formula üzərində biz valent bucağından danışa bilərik. Bu valent bucağı 110 dərəcəli valent bucağı məs bu hissədə qalır. Yəni karbon, oksigen, hidrogen arasındakı bucağın qiyməti 110 dərəcəyə yaxın olur və bu sudakı 104.105.4 idi səhv eləmirəmsə, həmin o bucağın qiymətinə çox yaxındır. Və bu onu deməyə əsas verir ki, doğrudan da bunların quruluşunda suyun quruluşuna müəyyən bir bənzərlik var, amma biz öyrəndikcə görəcəyik ki, sudan kəskin şəkildə fərqlənirlər. Öz <coughs> istəyirəm. İndi isə valent bucağını qeyd etdiyimizdən sonra biz funksional qrupdan danışa bilərik. Spiritlərin molekulunda OH funksional qrupu və ya hidroksil qrupu yerləşir. Qeyri-üzvi birləşmələrdən fərqli olaraq, burada OH qrupunun hidroksid yox, məhz hidroksil adlandırılır. Çünki radikallar üzvi kimiyada il şəklində qəbul etdiyi üçün hidroksid qrupu da üzvi kimiyada hidroksil radikalı kimi istifadə olunur. Burada siz həmin radikalı görə bilərsiniz. Turşuların və qələvilərin təsir etdiyi kimi biz spirtlərdə indikatora hansısa bir təsir görmürük. Ona görə də indikatora təsiri yoxdur. Suya nəzərən spirtlərdə turşu xassəsi müşahidə olunmur. Burada biz elektron buludlarının sürüşməsini görürük. Elektromənfiliyi nisbətən yüksək olan oksigen karbon və hidrogendən elektron buludlarını özünə doğru çəkir və molekulun bu hissəsində mənfi yük, kənarda hidrogen olan hissədə və karbohidrogen radikalı olan tərəfdə isə müsbət yük toplanır. Və bu çəkişmənin nəticəsi olaraq spirtlər müəyyən mənada özlərindən asanlıqla hidrogen ayırırlar. Və biz indi bunu kimyavi xassələri də yəni şəkildə müşahidə edə biləcəyik. Ona görə də biz onların suya nəzərən turşu olmasından danışırıq. Və bu suya nəzərən turşuluq o qədər zəyifdir ki, suyun özü hətta 1-ci və 2-ci üzv olan spirtlərdən, yəni metil və etil spirtlərinin özlərindən belə daha güclü turşu xassəsinə sahib olur. Burada biz etil spirtini yerləşdirmişik, maraqlı quruluşu olduğuna görə və burada isə metanolun, yəni metil spirtinin müxtəlif formalardan quruluşunu vermişik. İstifadə edə bilərsiniz. İndi isə gəlin spirtlərin adlandırılmasından danışaq. Spirtlərin adlandırılması beynəqəq adlandırma və səmərəli adlandırma olaraq iki yerə bölünür. Səmərəli adlandırmanın özü də iki qrupa bölünür, yəni köhnə adlandırma və yeni adlandırma deyə. Ona görə spirtləri adlandırarkən bir qədər çaşqınlıq yarana bilər. Biz isə burada əsasən karbinol sözündən istifadə olunan adlandırmaya üstünlük verəcəyik. Burda gördüyünüz kimi spirtlər verilmişdir. Bunları indi biz adlandırmalıyıq. Gəlin ilk öncə beynəxa qadlandırmanı bura tətbiq eləyək. Alkan buna uyğun gələn alkan, belə deyək, metan olduğu üçün biz metanın sonluğuna spirtlərə məxsus ol şəklitsə əlavə eləyirik. Yəni metan olur artıq metanol. Etandan əmələ gəlmiş bu spirtin adı da olur etanol. Uyğun şəkildə burda propanol var. Burada ise butanol var. Burada ise gördüğünüz gibi propanol 2 var. Soruşabilirsiniz ki, bəs propanol 1 ve propanol 2 neye göre müyün olur? Bu onun üçün əhəmiyyətli olmur ki, OH qrupunun zəncirdəki yeri sabit deyil. Yəni OH qrupu zəncirdə yerini dəyişə bilər və bunun nəticəsində də izomerlik yaranır, bunu bilirsiz. OH qrupunun zəncirdəki yerini təyin etmək üçün karbohidrogen zəncirini nömrələyirlər. Sıranın 1-ci və 2-ci üzvlərində buna ehtiyac olmur, çünki hard olduğu bilinir. Lakin 3-cü üzvləndən başlayaraq OH qrupunun yerini təyin etmək üçün karbohidrogen zəncirinə nömrələr qoyulur. Baxın 1 2 3, ona görə bu olur əslində propanol 1. Bu ise olur propanol 2. Burada da aynı kural ile bu aslında butanol değil, daha değil da butanol 1'dir. Yani OH grubu birinci karbona birleştiği için. Burada ise siz butanol 2'ni görürsünüz. Yani OH grubu ikinci karbona birleştiği için bu butanol 2'dir. Burada ise biz görürük 2 metil propanol 2'ni. Niye? Çünkü yine de esas zincirde 3 karbon atomu var. OH grubuna qarşı tərəfdən bir də CH3 qrupu birləşir, onu metil olaraq adlandırırsınız. 2-çıqona metil birləşib və propanol 2-dir. Diqqətlə baxsanız görərsiniz ki, burdan bura qədər, yəni ol şəklisindən qədər adi alkanlarda bildiyimiz adlandırma qaydasıdır. Hətta an şəklisi belə eynidir. Sadəcə o H qrupunun yerinə uyğunlayaq sona bir ol və tre işarəsi ilə OH qrupunun yeri əlavə olunur və bunun sayəsində spirtlər adlandırılmış olur. Burda da yenə də 2-metil propanol 1-i görə bilirsiz. Və burda isə gəlin bunu da adlandıraq. Bu əslində bu birləşmə ilə eynidir. Yenə də 2-metil propanol 2 olaraq adlandırılacaq. İndi isə gəlin səmərəli adlandırmadan danışaq. Dediyim kimi səmərəli adlandırma 2 cür nəzərdən keçirilir. Birincidə sonda spirti sözü istifadə olunur. Məsələn, bu gördüyünüz birləşmələr hamısı o üsulla adlandırılıblar. Burada necədir? Burada radikalların adları deyilir və sonra spirti sözü əlavə olunur. Burada yenə də əsas məsələ radikalları bilməkdir. Məsələn, bu birləşməmizin adı metil spirtidir, bunun adı etil spirtidir, bunun adı fikirləşirsinizsə no propil spirti və ya normal propil spirti. Bunun adı isə artıq izopropil spirtidir. Çünki radikalların adlarını yəqin ki öyrənmisiz alqanlarda. Bu normal propil radikalı, bu izopropil radikalı. Burada çox çətin bir şey yoxdur. Sadəcə radikala spirti sözü əlavə olunur və bununla da birleşmənin adı düzəlir. Karbinol əsaslı adlandırma isə bir qədər fərqlidir. Karbinol əsaslı adlandırmanı tətbiq etmək üçün biz bilməliyik ki, CH3OH birləşməsi, yəni metanol əslində qədimdən karbinol adlandırılmışdı və ona görə də biz necə ki alkanları səmərəli üsulla adlandıranda digər üzvlərə metanın törəməsi kimi baxırdıq. Tetrametil metan, tetra yox, tetra çox oldu biraz. Trimetil metan və ya dimetil metan kimi adlar istifadə edirdik. Əslində tetrametil metan da deyə bilərsiniz orada, amma burada o adı istifadə edə bilmirsiz, çünki variantlı imkan vermir. Burada isə biz nədən istifadə edirik? Karbinoldan. Burada fikir verirsizsə karbinol bu hissədir. Gəlin qələm götürəkmi? Məncə qələmsiz də alınar. Bu hissə fikirlərin bu CH2 video bürdəki OH ikisi bir yerdə karbinol adlandırılır. Yəni metil spirtin uyğun gələn hissədir. Ona görə də ona birləşmiş radikallar kiçikdən böyüyə sıralanır. Məsələn, bu hissədə metil var, metil, bu hissədə də etil var. Metil etil karbinol olaraq adlandırılır. Bura gəldiyimiz zaman artıq 3 ədəd metil qrupu olduğu üçün baxın yerə karbinol burada burada yerləşir. Burada və onun hidrogenləri əvəz olunub, 3 ədəd metil qrupu ilə əvəz olunub. Ona görə də trimetil karbinol adı verilir. Burdakı birləşmədə isə radikallarımızın biri aromatikdir. Ona görə kiçikdən böyüyə qaydasına uyğun olaraq dimetil fenil karbinol adı ilə istifadə olunur. Bu da karbinol əsaslı səmərəli adlandırma qaydasıdır spirtlər üçün bir vacib məqam. Əgər molekulda həm də xlor və ya başqa halogen atomu olsa, nə baş verəcək? Bunu alkanlarda öyrənmişdiniz. Yadınızdatsa, halogen atomu zəncirə daxil olurdusa, üstünlüyona verilir, birinci onun yeri göstərilir. Burada da elədir. Burada fikir verirsiniz sizə, 4-xlor-2-etilbutanol 1 olaraq adlandırılır. Fikir verin, əvvəlcə zəncir nömrələnir, zəncir üzərində həm xlor atomunu, həm də OH qrupunu saxlayır və ondan sonra yan şaxənin yeri göstərilir və ikinci karbona birləşib, ondan sonra ardıcıl olaraq əvvəl halogen, sonra yan şaxə deyilir və sonunda OH qrupunun birləşdiyi karbonun nömrəsi qeyd olunur. Spiritlərdə izomerlik geldi. Spiritlerde izomerlik ile tanış olarken qeyd etmək ki, spiritler sinif daxili ve sinifli arası izomerliğe sahip olurlar. Onların sinifli arası izomerleri sade efirlerdir. Sinif daxili izomerliğe geldiğimiz zaman karbon zencirinin kuruluşuna göre yaranan ve OH grubunun karbon zencirindeki yerine göre yaranan izomerlikler farklılandırılır. Burada gördüğünüz izomer, burada gördüğünüz birleşme bunlar ikisi birbirlerinin izomerleridir. Burda fikir verirsinizsə, OH qrupu burda 1-ci karbondadır. Burda OH qrupu keçib 2-ci karbona. Deməli, karbohidrogen zəncirinin quruluşu eyni qalıb, OH qrupunun mövqeyi dəyişib. Yəni bu bir vəziyyət izomeri hesab olunur. Burda gördüyünüzsə, butanol 2-dir. Bu butanol 2-nin izomeri isə butanol 1-dir. Burda isə fikir verirsinizsə, yenə də zəncir üzərində yer dəyişmə baş verib, yəni OH qrupu burada 2-ci karbondadır, burada isə 1-ci karbondadır. Və burada soruşdunuz ki, bu karbon zəncirinin quruluşuna görə izomerlik necə yaranır? Təsəvvür eləyin ki, butanol 1 ilə 2-metil propanol 2 bir-birlərinin quruluş izomeri də sayla bilərlər. Əslində bir o qədər uyğun gəlmir, buna daha çox bu uyğun gəlir yuxarıdakı. Fikir eləyin, burada şaxə düzdür, burada isə şaxə zəncir ə daha doğrusu burada zəncir düzdür belə daha düz düzgün ifadə olunur. Burada isə zəncirdə bir ədəd CH3 qrupu yerləşib və buna görə də bu bu birləşmənin quruluş izomeri hesab oluna bilər. Burda isə biz e, bir ədəd spirt və bir ədəd sadə efir göstərmişik. Bunun haqqında yenə danışdıq. Dedik ki, spirtlər sadə efirlərin siniflər arası izomerləridir. Çünki karbon və hidrogen sayına baxdığınız zaman eynilər və eyni ümumi formula, yəni düstura cavab verirlər. Və təbii ki, burada doymuş radikallarla təhciz olunmuş spirtlər və sadə efirlər nəzərdə tutulur. İndi isə spirtlərin alınmasından danışmaq vaxtıdır. Əvəla qeyd eləyək ki, metil spirtini oduncaq spirti, etil spirtini isə hidroliz spirti adlandırırlar. Bu onların alındığı mənbəylərlə bağlıdır. Metil spirti oduncağın pirolizindən alındığı üçün ona oduncaq spirti, etil spirti isə oduncağın hidrolizindən alındığı üçün hidroliz, təbii ki, sonra da gıcırma gedir orada. Ona görə də onu hidroliz spirti də adlandırırlar. Təbii ki, bunlar gədim adlardı. İndi öncə qeyd edək ki, bu gün bizim bu üsullara ehtiyacımız yoxdur. Sintez qazdan gördüyünüz reaksiya üzrə metil spirtini, yəni metanolu almaq mümkündür. Burada gördüyünüz kimi etil spirti özünə suyu birləşdirir, fosfat katalizatorun iştirakında və burada etanol, yəni etil spirti də alınabilir. Glukozanın qıçqırdılmasından da etil spirti alınır. Bu spirtli içkilərin hazırlanması zamanı baş verən prosesdir yerə gelmişkən Burada isə biz oduncaqdan, yəni nişastə və ya sellozadən spirtin alınması prosesini görürük. Proses 2 mərhələdən ibarətdir. Birinci mərhələdə turş mühitdə glukoza əldə olunur, glukoza qalıqları və ikinci mərhələdə isə glukoza qalıqları qızqırdılır və spirt və karbon qazı əmələ gəlir. Burda isə biz monohalogenli törəmələrə kalium haşın suda məhulu ilə təsir edirik və spirtlər alırıq. Bu üsul sizə alkenlərdə tanışdı, orada qeyd etmişdik ki, əgər biz e, monohalogenli törəməyə kalium haşın spirtdə məhulu ilə təsir edirdiksə, bu zaman ikiqat rabitəli birləşmələr alırdıq. Burda isə kalium haşın suda məhulu ilə təsir edirik və buna görə də spirt alınır. Aldehidlərin e, hidrogenlə redüksiyasından spiritləri almaq mümkündür. Burada həmişə birlik spiritlər alınır. Davam eləyirik. İndi görəcəksiniz ki, ketonların e, eyni şəkildə redüksiyasından ikili spiritlər alınacaq. İndi biz onu burada bu dəqiqə göstərməmişik. Hələ ki suyun spiritlə birləşməsini, daha doğrusu suyun alkenə birləşməsini görürük. Suyun alken molekuluna birləşməsi yenə də Markovnikov qaydasına uyğun şəkildə hidrogen hidrogeni çox olan karbona, molekulun digər hissəsi isə hidrogeni az olan karbona birləşir. Bu şəkildə baş verir. Qeyd edək ki, Markovnikov qaydası yaddan çıxırsa, bunun haqqında hazırlanmış video dərsimizi izləyə bilərsiniz. Təbii ki, Markovnikov qaydası biz alkenlərdə nəzərdən keçirilir o qaydanı. Burada yenə də biz görürük başqa bir spirt nümunəsi yenə də su molekulu birləşir yenə Markovnikov qaydasını tələb ödənilir hidrogen hidrogeni çox olan karbona molekulun digər hissəsi isə hidrogen az olan karbona birləşmiş olur fikir verirsiz burada nə hara birləşdi hidrogen CH2 olan yerə birləşdi ora artıq CH3-dür OH qrupu isə bu yuxarı hissədən karbon atomuna birləşdi bu isə qeyd etdiyim kimi ketonların hidrogenləşməsidir. Ketonlar hidrogenlə reduksiya olundukları zaman buradan artıq ikili spirt alınır. Burada da gördüyünüz kimi ikili spirtdir. Niyə? Çünki OH qrupunun birləşdiyi karbonun iki qonşusu var və buna görə də onu ikili spirt adlandırırlar. Burada isə biz mürekkəb efirlərin hidrolizini görürük. Mürekkəb efirlərin hidrolizindən də təbii ki spirtlər və karbon turşusu alınabilir. İndisə spirtlərin kimyəvi xassələrinə gəlirik. Burada mütləq qeyd etmək lazımdır ki, spirtlərdə turşu xassəsi var və bu turşu xassəsi zəncir uzandıqca zəifləyir. Məsələn, CH3OH nisbətən güclüdür, C2H5OH zəifliyir. Burada artıq radikal propil olduğu zaman bu getdikcə zəifləyir. Bu nə ilə bağlıdır? Bunu belə izah eləmək olar ki, Bu hissədə elektrodonor qruplar, yəni elektron buludunu özündən oksigena tərəf sürüşdıran qruplar artdıqca, burada artıq hidrogenin asan ayrılması baş verə bilmir. Yəni hidrogen daha çətin ayrılmalı olur. Bu da məs bunun səbəbidir. Yəni elektron buludları oksigena tərəf toplandığı üçün oksigenlə hidrogen arasındakı rabitə möhkəmlənir və onu qırmaq çətinləşir. Və bu sıra sizi e, onu göstərməyə əsaslanıb ki, burada gördüyünüz kimi suyun özünün turşu xassəsi Digəst spitlərin turşu xassəsindən belə daha güclüdür. Bəs yaxşı, biz nəyə əsasən deyirik ki, onlar turşudurlar? Çünki heç indikatora belə təsir etməndilər, biz bunu gördük az öncə. Məs bu reaksiyaya əsasən biz onlara turşu deyirik. Çünki gördüyünüz kimi OH qrupu hidrogen atomunu metala verə bilər və alkoqoliyatlar adlanan belə bir birləşmələr əmələ gəlir. Bu da sizə təbii ki, turşuları xatırladır. Çünki buna bənzər reaksiyaları biz qeyriüzvi kimiyada turşularda öyrənmişdik. alkoqoliatlar yəni metal atomunun spirtlə birləşməsi nəticəyə gələn birləşmələr olduqca davamsız birləşmələrdir. Onlar gördüyünüz kimi su ilə asanlıqla hidrolizə uğrayırlar və bunun nəticəsində spirt və ə, qələvi əmələ gəlir. Burda isə biz nə görürük? Spirtlərlə karbon turşuları arasında baş verən efirləşmə reaksiyasını görürük. Bu xəttdə fikir verin, bir çox testlərdə sizə tapşıriq kimi verilə bilər bu. Burada fikir verin, OH qrupu gördüyünüz kimi ayrılır turşudan. Hidrogen atomu isə ayrılır spirtin özündən. Amma normalda qeyri düzbü kimyadan bilirsiniz ki, turşular normalda hidrogen ayrılırlar, amma burada tərsən baş verir. Bu sırf efirləşmə reaksiyasına məxsus olan bir haldır. Burada isə biz hidrogen halogenidlərinin spirtlərlə reaksiyasını görürük. Reaksiya katalizator kimi sulfat turşusu iştirakında gedir və etil bromadlanan birləşmə əmələ gəlir. Burda isə spirtlər dehidratlaşır və dehidratlaşma temperatura görə fərqli məhsullar verə bilər. Baxın, burada biz ona əsasən göstərmişik ki, temperatur 140 dərəcədən yüksək olarsa etilen alınacaq, amma əgər ə, temperatur 140 dərəcədən kiçik olarsa, baxın bu aşağıdakı reaksiya, burada isə artıq sadə efir əmələ gələcək. Burda yuxarıdakı reaksiyanı biz alkenlərdə də nəzərdən keçirmişdik, əgər yadınızdadırsa, və burada da müəyyən bir təkrar oldu bizim üçün. Və aşağıda nə görürük? Aşağıda da biz e, görürük ki, qatı sulfat turşusunun iştirakında temperatur 140 dərəcədən kiçik olan halda həmin o radikallar oksigen atomu vasitəsilə bir-birlərinə əlaqələnlənir və buradan sadə efir əmələ gəlmiş olur. Qeyd eləyək ki, metil spirti, yəni CH3OH bu gördüyünüz reaksiya daxil ola bilmir. Yəni molekul daxili dehidratlaşmaya etil spirti, metil spirti uğraya bilmir. Bunu da qeyd eləyək. İndi isə spirtlərin kimyavi xassələrinə gəldik. Spirtlərin kimyavi xassələrinə gələndə ilk öncə onların oksidləşməsindən danışmaq lazımdır. Deyək ki, ikili spirtlərin oksidləşməsindən ketonlar məsələn burda siton əmələ gəlib və davamında deyək ki, birli spirtlərin oksidləşməsindən isə aldeidlər, burada məsələn sirkə aldeidi əmələ gəlib. Bunu da yadda saxlamaq vacibdir. Burada isə spirtlərin ümumiyyətlə yanmasını görürük. Bilirsiniz ki, üzvi birləşmələrin yanma xüsusiyyəti var və spirtlər də istisna deyil. Spirtlər üçün yanma düsturu varmı? Təbii ki, 3n/2 sayda oksigen sərf olunur, n sayda karbon qazı və n+1 sayda su əmələ gəlməsi ilə yanma prosesi başa çatır. Qeyd edək ki, biz burada birlə və ikili spirtlərin oksidləşməsindən danışdıq. Dərik ki, ikili spirtlər ketonları verir, birlə spirtlər aldehitlər verir. Üçü spirtlərin oksidləşməsindən keton və karbon duşu qarışığı alınır və molekulun parçalanması, dağılması ilə nəticələnir bu oksidləşmə. Bunu da qeyd eləyək. Və burada biz bir də buraxsa da bizə tanışdı. Bu tiyen 1-3 öyrənərkən orada nəzərdən keçirmişdik. E, Dərik ki, Burda etil spirti molekul daxili dehidratlaşma və molekullar arası dehidrogenləşməyə uğrayır və nəticədə belə bir birləşmə əmələ gəlir. Və bu gördüyünüz birləşmə butadien 13'dür. Bir bu reaksiya Lebed reaksiyasıdır və bunun nəticəsində alınan butadien 13 sonradan kalsik sitese alında tətbiq olunurdu. İndi isə fiziki xassələr və tətbiqlə tanış olaq. Fiziki xassələrə gəldiyimiz zaman spirtlərin 112 karbon saxlayan nümayəndəliyi maye halda olur. Oktanol və ondan sonrakı spirtlər suda həll olunmur. Yəni molekulunda oktabilisiz ki 8-dir. 8-ə qədər karbon atomu olan spirtlər suda həll olur, digərləri həll olunmur. Bütün spirtlər sudan yüngüldür bunu qeyd eləyək. Metanol, etanol və propanol bir də alkogol iyim müşahidə olunur. Digərlərində isə pis iyim müşahidə olunur. Amma ailə spirtlərdə isə artıq biz iy hiss eləmirik. Bunu da qeyd eləyək. Metil spirti zəhərlidir. Metanol və ya metil spirti, yəni CH3OH zəhərli olan bir birləşmədir. Burada biz hidrogen rabitəsinin yaranmasını görürük. Su ilə Asan qarışa bilməklərinin səbəbi əslində su ilə hidrogen rabitəsi yarada bilməklərdir. Burada da yenə bir məqamı qeyd edəyək ki, sıranın aşağı üzvləri bu hidrogen rabitəsindən daha rahat yaradır, sıranın yuxarıdakı üzvləri bu hidrogen rabitəsini çətin yaradır və buna görə də yuxarıda fikir verin, biz dedik ki, oktanol və sonrakı spirtlər suda həll olmur. Həll olmamağının səbəbi də bu şəkildə rahat hidrogen rabitəsi yarada bilməməsi ilə bağlıdır. Biz də burada üç anlayışı nəzərdən keçirməliyik. Birincisi, denaturant spirit nədir? Reftifikat spirit nədir? Bir də mütlək spirit nədir? Denaturat spirit odur ki, texniki məqsədlərlə istifadə olunan spiritin tərkibinə müəyyən maddələr qatılır ki, onlar öz, e, belə deyək, təbi xüsusiyyətlərini itirsinlər və içmək üçün yararsız ala düşsünlər. Elektifikat spirit dediyimiz zaman isə spirit distilə olunduğu zaman tərkibində 96% spirit, 4% sudan ibarət olan bir qarışıq alınır ki, bu qarışıq azeotrop qarışıqdır və o qarışıqdan e, suyu ayırmaq mümkün olmur. Məsə həmin o spirtə rectifikat spirit deyilir. Əgər suducu modellərdən istifadə edib həmin suyu, yəni 4%-i o e, spiritin tərkibindən çıxara bilsəniz, bu zaman da alırsız mütləq spirit. Burada isə spirtlərin tətbiq sahələri var. Boyaların və həlledicilərin alınmasında, daha doğrusu boyalar üçün həlledicilərin alınmasında spirtli içkilərin istehsalında sərf olunur və onların oksidləşməsi nə müxtəlif birləşmələr əmələ gəlir. Bu təbii ki, rəngarəngdir. Bu hissə, yəni müxtəlif birləşmələr almaq olur. Və burada isə yanacaq kimi etil spirtinin tətbiqi də hazırda gündəmdədir. E, bu da düzdür. Yəni yanacaq kimi də etil spirtini tətbiq eləyirlər. Məs bu e, denaturat spirt o məqsədlə hazırlanır ki, texniki məqsədlərlə, məsələn, yanacaq üçün hazırlanan spirti insanlar içmək üçün istifadə etməsinlər. Beləliklə bir video dərsimizin daha sonuna gəldik. Bilirsiniz, bəyənmək lazımdır. Əgər paylaşsanız çox gözəl olar quizimizi işləyin. Əgər nəticəniz 80% aşağıdırsa, qayıdıb video dərsi bir də izləməyiniz məsləhətdir. Bir də ki, bizimlə paylaşmaq istədiyiniz məqamlar, suallar vəsaitə hamısını rəy bölməsindən bizə çatdıra bilərsiniz. Beləliklə, diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.